Azerbaycan'ın en güzel mekanlarından birine geldi. Arkada gördüğünüz Akstafa ve önde göreceğiniz Qazax olacak. Ve Azerbaycan'ın en büyük çayı Dəlikör çayı. Biz Ənənə Boğçasının enleri olarak Azerbaycan'ın en güclü insanlarından biri olan İsrafil'in aktarışındayız. İsrafil ise Qazax'da yaşayır ve biz yol alırız Qazax'a. Sen firmalardan ibaretti. Hanım bizi gördü, yarı yolda fikrini değişti. Gelmirsiniz? Ev yok, yolumuza devam. Bunların bir yatağına, yani firmasına mütləq girmeli. Görək nə var, nə yox. Düzdür, xanım bizi qarşılamadı, girə bilmədi onların firmasına. Amma qabaqdakı firma daha böyük firma yoxşuyur. Orada daha böyüğü neyse görə bilərik. Gəl. Gəldiyimiz ilk məkan çox gözəldi, amma bir adam qabağımıza çıxmadı. Birdən iqtisad açıq olar üstümüzə gələr. Dən çubuq götürək hər ehtimala qarşı. Ay. Yaxşıdır bu. Ha, burada bir ilkəsi də var. Bu yaxşıdır. Özümüzü qoruyaq. Orada deyəsən kimsə var. Odun doğrayırlar. Salam ay dayı. Aleyküm salam. İt açıq deyil. Yox, bağlıdır. Gəlin, gəlin. Əla. Əla. Necəsiz? Çox sağ olun. Niyə bura belə sakitçilikdir? Sakitçilikdir. Bu zaman hamı iş başındadır. Hamı iş görür. Bura hara düyməyətlər? Bura aşağı salahlıdır. Ayda. Hər yerdə hamı təsərrüfat işinə məşğul olur. Gəzə gəzə görə hara gəlib çıxmışıq. Gözəl yerdir buralar. Qəşəngdir, hə? Şür qırağı. Bura fermadır, hə? Bəli, bəli. Sizin fermanızdır? Bəli. Tək qalışır burada? Tək yoldaşım qalır, qonu qonşum var burada. Ha, onu tək deyilsiniz də? Sizdən deyil, başqa yox. Da ailələr var. Var, var. Çoxdur burada ailələr. Hə, nə iş görürsünüz bu fermada? Hamı təsərrüfat işinlə məşğul olur. Maldır, heyvandır, toyuq, cücədir. Var da hamısı. Var, yəni yumurtası var. Hamısının var. Sütü var. Var. Uşaqlar da var? Var. Hə, əla. Əla, gününüz olsun. Bugün də odun doğrayırsınız. Bugün də odun doğrayırıq. Hava soyuqdur. Bəli, soyuqdur. Evdə peç, odun peçidir. Var, odun peçi var. Doğrayın onu. Peki, bir dən məndə vurum odunu. Hop. Bu qırlanı oxşayır. Hə. Hə. Gedək? Gedək. Nə qədər götürürəm? Bunlar bəs eləyir. Bəs eləyir, bəs eləyir. Gəl hələ ki, bəs eləyir. Bir xala da buradadır. Mən odunları sizə verim, siz aparın. Necəsiz? Yaxşı, sağ ol, sağ ol. Əla işlə məşğulsuz, valla. Şəhərin səsküyündən uzaq, gəlirsən, düşürsən fermaya. Hava da sərin. Sağ ol. Nə qədər toyuq cəmiz var? Var, həm 40-50 dənə. Nə qədər? 40-50 dənə. Yumurta verirlər? Hə, verirlər. Çip. Çağırın da. Çip. Demləyəndən sonra geyinə hələ saxlamaq edəcəyik. Gedək onu. Hə, nehrə budur. Nehrə budur. Bağladınız artıq. Hazırdır, bəli. Gəl, gedək oradan qatığı gətir, nehrəyə tökək. Bəs sonra deyirsiniz, mənə kömək eləyən yoxdur, təkəm. Bunun üçün da boşdur hələ ki. Hələ boşdur, qoy qatığı tökək, izah eləyəcək onun nətəri lazımdır. Hər gün nehrəni çalxalıyırsınız? Yox, bu qatıq. Çünki hər gün inək sağırsınız da, onun südünü. Hər gün inək sağırırıq, bunun südünü pişirirəyik, qatıq çalırıq, torbalara tökürük, torbalardan da gətiririk bu
karıştırılır suyla. Bulak suyla karışılır, suyu kalmışken de nehreye tökürük. Nehrede de atılırız, ondan sonra aparırız, bir de torbalara tökürük. Torbalarda da üstüne taş yığırız, taş da süzülür. Siz eriyorsunuz ulan? Yok, yoldaşım eriyor, ben de köme eriyorum. O da süzülür, tam berçiyene sonra kurutku, tuz karılar, hamur kimi yoğururlar o kurut nehriyi. Ondan sonra da kurut halını koyarlar, kurut kimi kurudurlar orada. Ha, bu ne kadar gün çeker, saat çeker? Bu haradasa bir gün bunu çalkayacak, iki gün müddetine bu süzülecek, suyu süzülecek, özü berçeyecek. Ondan sonra da hamur kimi yoğururlar tuzda, leğende, yeke leğende. Onu da kurutla bile bile dumururlar elde, sufi serirler, üstüne bir bir düzürler. Kuruyanı neçe gün kuruyor? Üç güne, dört güne bile de kuruyor. Bayağıdan sual cevap edirik, hiç bayağıdan soruşmurlar ki, sən burada ne inirsən, buralara necə gəlib çıxmışsan, nə işin var burada, heç mi maraqlı deyil sizə? Çox maraqlıdır gəlməyiniz, nədir? Kürün qırağından gəlirsiniz, gəlirsiniz yol adamı, gələn xoş gəlir buraya. Sağ olun, çox sağ olun. Əslində biz israfili axtarırıq. Tanıyırsınız da israfili? Tanıyırıq, bəli, pəhlivan israfili. Hə. Bəli, çox gözəl tanıyırıq. Görmüşsünüz buradan... da onun... gücünü, kuvvetini gösterirken kazak edin. Elbette ki, hastayanı özünü de görürüm, özünden de görmüşüm. Bu pehlivanlığını da görmüşüm. Çok güzel, kazaklı balası olduğuna göre. Ondan sonra, indi siz buradan gidende de İsrafil pehlivan aşağı salahlıdan çıkacaksınız, orta salahlıya. Orta salahlıdan kazak beyliğe, oradan da sola dönersin, tırasını düz İsrafil pehlivanın erkenine kazak edin. Merkezde kalır onlar. Böyle, kazak edin. Onu yanlış deyirler de. Dediler, kürün qırağıyla gede gede özünüzün qabağını çıkacak. Mən kömü eliyim, axırıncı dəfə sizə sonra yoluma devam eliyim. Bəli, bəli, bəli. Bura hansı kənddir? Aşağı Salahlı. Aşağı Salahlı? Bəli, bəli, aşağı Salahlıdır. Burada yaşayanlardansınız. Bəli, bəli. Atını alıyırsınız. Nə gözəl. At sizin atı, yoxsa qonşunun atıdır? Qonşunun atıdır. Deyib nallayın. Bəli. Onda kəndin nalış, atları nallamaq sizin işinizdə. Bəli, bəli, biz baxırıq. Neçə nallayırsınız? Mənim çörək pulu çıxırdım. Kim nə verər, verər, hə? Hə, git nal getir. Ay, sağ ol. Vura bilərəm. Niye vuram versiniz? Buyurun. Üstünə vururam. Bəli, bəli. Əyilsən olacaq. Vurum. Odunu necə doğramışamsa qolumun qüvvəti qalmayıb. Düz vurmuram deyəsən, hə? Əydim. Yox, yox, yox. Gəlir, vur, vur. Vurun. Çölə çıxmalıdır o. Bəli, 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 çıxmalıdır. Bəs bu pəhləvan İsrafili tanıyırsınız, dayı? Bəli, bəli. Biz indi necə gedək İsrafilgilə? Ordu silahlıdan ağır keçirsiniz, Qazaq bəli, Qazağa. Deməli, buradan gedəcəyik, qabağımıza orta aşıqlı orta çıxacaq. Orta silahlı çıxacaq. Orta silahlı. Ordu silahlıdan da Qazaq bəliyə, Qazaq bəlidən də Qazağa. Hə, yaxşı, yormayım sizi. Sağ olun. Görürəm, başınız qarışıqdır. Sağ olun, dayı. Uzun yol qət edərək Orta Salahlı kəndinə çatdıq. Elə ilk gördüyümüz qapıya yaxınlaşaq. Görək kim var, bizi kim qarşılayır, nə iş görürlər. Kimsə var? Gələ bilərəm? Ay, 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 nə gözəl. Bərəkətdə olsun eviniz hər zaman. Sağ olun, çox sağ olun. Bərəkət üstünə çıxmışıq. Əla. Bu kəndi də gətirin. Hə, gətir. Bunlar dürmək gitsin, qalın qayrı. Nə gözəl həyətiniz var.
Heç belə olmamışdı. Gözəl gününüz olsun. Həftəni deyəsən günlərə bölmüşsünüz. Bugün lavaş günüdür, hə? Aha, hə. Gəlin, kömək eləyin. Təksiniz evdə? Hə, təkəm. Yoldaşınızdır bir dənə deyəsən. Bir dənə. Pendir adı ilə getdi, hələ gəlmədi. Hə. Dedi, gedim kənd pendiri gətirin. Buradadır, siz pendir gətirəcək, yiyin. Əlimi harada yuya bilərəm kömək eləmək üçün sizə? Orada yuyuram. Var içində su? Hə, var. Git orada yuy. İndi neyinim mən? Necə kömək eləyim? Götür şiş, çör. Şiş budur? Aha, hə. Neçə dənə pişirmişsiniz burada? Buna neçə gün sizə çatacaq? Bir həftə. Özü üçündür, yoxsa satmaq üçündür? Özümüz üçün. Hə, bu neçə dəqiqə qalıb sonra çövürəcəm? İndi mən dəyəcəm sağa onu çövürməyə. Peynirimiz gəldi, baba. Gətirdiniz. Onu deyin, ha, yandırıb eləyərəm, sonra deyərsiniz ki, lavaşlarımı yandırdım. Yanmaz. Yanmaz. Hə, indi çöv. Çöv, görüm çövürə biləsəmi. Necə çövürüm? Bombonun içinə salın. Belə? Aha, hə. Deşilir axı. Deşilməz, əni. Yox, bu taxta gedir. Mən eləyim, mən eləyim, sən bax. Hə, indi bunu çövürüm. Çövür. Neçə dəqiqə pişir? Pişəcək. Budur kənd pendiriniz, özünüz düzətmişsiniz pendiriniz. Aha, hə. Dadına baxa bilərəm. Olar, olar. Qoy, bu dəqiqə sizə qalın pişirim, yiyin. Çox qəşəndir, elə bir ki, yağdır. Nəvələr gəlir yanınıza? Gəlir. Nə qədərdir nəvə? 7 dənə nəvə var. Ay, maşallah. Maşallah, maşallah. Gəlmiz olsun. Bəs İsrafili tanıyırsınız? Pəhləvan İsrafili, eşitmişsiniz? Qazaqda belə bir gün. Hə, eşitmişəm. Görmüşsünüz özünü, tanıyırsınız? Televizorda görmüşük də, elə belə. Yəni, biz çox elə qırağa çıxıb gəzməyirik də, nə bilim. Kənd işlərinə məşğuluyuq. Yaxşı eləyirsiniz. Töyük, cücə, heyvan. Yandı bu, götürəm. Götür, götür. Kəndin yeməyi budur da, dürmək, kənd peyniri, lavaş. Çox sağ olun, bərəkətli olsun. Sağ olun. Biz gecikməyə yol alaq, gedək israfil axtaraq. Təşəkkür edirik, çox sağ olun. Sağ olun, yaxşı olun. Sağ olun. Bir qapı da çıxdı. Gedək içəri girək, görək orada nə var? Nə işlə məşğuldurlar? Ümumiyyətlə, bu Qazaxbəyli kənd cəmatı. Xoş gördük! Xoş gəldiniz! Xoş gördük! Yanılmıram, siz ənənə boğcası? Düzdür. Ay, xoş gəldiniz. Çox sağ olun. Qazax rayonunun Qazaxbəyli kəndinə xoş gəldiniz. Sağ olun. Siz hara, bura hara? Buyurun, xoş gəldiniz. Çox sağ olun. Biz gəlmişik pəhləvan israfil axtarmağa. Tanıyırsınız onu? Bəli, o Qazax rayonunda yaşayır. Bunlar nədir belə? Siz, mən nədir belə? Xurmadır, tanıyıram, amma bunu niyə belə asmışsınız? Bəli, mən bu xurmaları qurduruq biz. Bunları uşaqlar sevə-sevə yiyir qışda. Bu çox dərmandır. Bunu adi necə qurdursunuz? Qabığını soymuşsunuz, ipdən keçirmişsiniz? Xeyr, bu deyək, bəli, qabığını soymuşam. İndi burada, bax, hazırım var, elə mən indi bunun üçüncünü uca eləyirəm. Bax, belə soyuram, bunu gətirəm qaynar suya, bax, bura salıram. Bu çox-çox yaxşıdır. Biz bunu, bəlkə də bu... Bir dən baxım mən buna. Deməli, siz qabığını soymuşsunuz xurmaların. Biz bunu soymuşuz. Yetişdi, yetişmədi, fərq eləmirəm. Xeyr, biraz möhkəmini. Bərk olmalıdır. Bəli, yetişdiyiniz suyu damır. Onu çubuğu ilə bərabər qoparırsınız ki, çubuğa bağlayırsınız. Bəli, bəli, möhkəm olsun, dən bunu belə eləyək. Su pak-kapak qaynamalıdır. Bəli, su pak-kapak qaynayır, bax, bunu eləyək. Neçə dəqiqə saxlayırıq? Et bir dəqiqə, bax, bir dəqiqə, bax, beləcə salırıq, bu buna bəs eləyir. Qurumasına kömək eləyir. Üstünə heç nə vurmuruq ki? Xeyr, xeyr. Neçə gün qalıb quruyacaq bu? Bu çox.
ay yarıma kadar bu kalacak. Ay yarımdan. Bəs üstünə həşərat falan qonmur? Buna cuna örtəcəyik. Biraz suyu soyulandan sonra. Bağlayım kömək. Bəli, ay sizə qurban. Bizdə sənətkarlar da var. Saz söz sənətkarları da var. Bu kənddə, bəli. Biz indi bu məqamda biz orada aş dəmləyirik. Öz də sahə, bağda, bağçada bura biz aş. Xeyr aşı orada dəmləyəcəyik. Gəlin. Xanımlar oradadır. Bəli, bəli, xanımlar, saqqallar orada. Siz niye belə heyecanlısınız? Çok heyecanlıyım. Mən inanmıram ki siz gəlib çıxırsınız. Can, mən inanmıram. Görün sizə kimi gətirdim. İndi mən görün sizə ənənə bağçasını gətirdim. Səhv eləmirəm, siz Leyla xanım. Bəli. Oy nə gözəl, nə gözəl Leyla xanım. Sağ olun. Həmişə siz gələsiniz. Hoş gördük. Suyumuz qaynayır. Leyla xanım. Bəli, suyumuz qaynayır. Bax belə. Bu Qazaq plovu fərqlənir o biri plovlardan. Biz maşınla bişiririk. Qazmaqla bişiririk. Hə, bəli. Hə. Bu belə bir lobya ilə də biz bu indi biz loru dilində maş deyirik. Ancaq əsas indi nə bilim yəqin ki lobya balaca-balaca maş lobya. Bəli. Maş lobyadır onda bu. Bəli, bəli, maş lobyadır. Bax biz aşı dəmləyirik burada. Kəndimizin çığırtmasıyla yeyirik. Çolpasıyla. Bəli, çolpasıyla. Çox sevirik onu. Çox çox sevirik. Nə gözəl gəlibsiz. Nə bu da nəvənizdir. Bəli, bəli, bu da nəyamıza. Gəl, gəl, Ləman, gəl, başına dönüm, gəl. Burada yaşayır, yoxsa Bakıdan gəlib? Xeyr, burada yaşayır, gəl, biz də burada yaşayır. Gəl, dur nənənin yanında aş pişirməyə öyrək. Bəsdir, bəsdir, bəsdir. Hə, bəsdir. Bir dənə qazmağını da çıxardaq mı? Yağını. Qazmağını çıxardaq mı? Yox, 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 yox. Bunun dadına baxın, bilinəcək də aşından. Bəli, bəli. Bizim aşımız. Məharətli şagirdləriniz olub. Çox ləzzətlidir, çox ləzzətlidir. Əllərinə sağlıq, həmçinin sizin canınız belə ruzu bərəkətli sizin olsun. Sizin Allah köməyiniz. Sizin nuş olsun. Sizin də dadı, buzlu, yağı, hər şey yerində idi. Doğrudan da Qazaq plovu əladır. Əla. Çox sağ olun. Bizim amma bu kəndə, bu Qazaxa gəlişimizin səbəbini bayaq da sizə dedim ki, pəhləvan İsrafildir. Biz indi bu kəndin içi ilə getməliyik. Mən çıxım hansı istiqamətə gedim? Siz bu kənddən çıxıb şəhərə. Bəli, sizin həyətdən çıxdım solla, sağla. Yolla düz magistral yola sağa çıxıb. Bəli, sağa çıxıb magistral yola Qazağın özünə İsrafilin evi üçün gedəcək. Hə, bu İsrafilin evi. Bəs bayaq da saz dediniz, saz düzəldən o harda yaşayır? Bəli, saz ustası bizim bu kənddə yaşayır. O da bu yanadır, yoxsa o yanadır? O da bu yanadır. O da bu sağa adı nədir? Kəndin içində Elbrus. Elbrus usta desəm hamı biləcək. Bəli, usta Elbrus. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, əziyyət verdiniz sizə. Siz də sağ olun. Sağ olun. Əziyyət çəkib 500 kilometr gəlibsiniz. Bizə dedilər ki, Elbrus ustanın evi sağa döndün, soldakı yaşıl qapı, özü də taxta qapı. Elbrus usta. Bəli, bəli. Xoş gördü. Sağ olun, xoş gəlib siz də, siz də. Sağ olun, çox sağ olun. Nə qəşəng emalatxanadır. Qəşəng gününüz olsun. Balaca xudmani. Bəli. Saz düzəldirsiniz, bütün kənd sizi tanıyır. Əslində biz İsrafilə axtarırdıq, amma kənddən dedilər ki, mütləq şəkildə Elbrus ustaya da dəyin. Yəni bu kəndə gəlmişsə mütləq şəkildə onu da görün. Çünki ən gözəl işlə məşğuldur, saz düzəldir. Bəli, bəli. Qazaq eli sazı ilə məşhurdur, sazı ilə, sözü ilə məşhurdur. Hazırda əliniz iş var? Bəli, elə bunu övrəni qoymuşam. Burada da bax, çanağımı qurtarmışam gözəl. İndi buna da qol. Sifarişdir, bəli, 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 hamısı Bakıdan. Bakıdan. Bu nə ağacından hazırlanmış? Açıqlarımız sifariş edir Bakıdan. Bu nə ağacıdır? Tut ağacıdır. Hə. Bu tut ağacı özü də tut ağacın hansıdır? Gətirən tut ağacıdır. Bir var ki, bar verən. Bar verən ki, növdə olur. Gətirən və gətirməyən. Bar verən verməyəndən alınmır. Bar verməyən cır səsi olur. Bunda dolu olur. Bəli, bəli, bundan dolu olur bu. İndi onun qolunu qoyacağam. Qolunu bax bura qoyaram. Burada qoyursun yoxsa? Bəli, bəli, burada işləyirəm hamısını. Əvvəldən bu emalatxana işləmisiniz, hə? Bəli. Nə qədər saz hazırlamısınız bu günə kimi? Saymısınız heç? Saymamışam, yox. Təxminən. 93-cü ildə müharibədən gələndən sonra könüllü müharibəyə getmişdim. Hə. 90-cı ildən 93-cü ilə kimi. Hə, 93-cü ildən gələndən sazla məşğulam. Sağ olsun usta Xudunun da göstərişinlə bəzi şeyləri sazın yaxşı cəhətlərini öyrənmişəm. İfadə eləyə bilirsiniz? Zəhmət olmasa.
Bura darısqalılar sizin. İstəyirsiniz gedək bayırda ifa eləyək. Olar, olar. Həyatınız qəşəng həyatınız var. Olar, buyurun keçin xanım. Nə qəşəng quşlarınız da var həyatda. Ha, quş da var, elə toz quşudur. Saxlayırsınız özünüz. Ha. Gözəl. Gözəl. Elə bu toz quşların. Bunlar da elə saf təsirlə yaşayırlar. Çok sağ olun. Ellerin hem özünüz sazı düzeldirsiniz. İlk olarak da özünüz ifa ediyorsunuz. Yokluyorsunuz sonra satırsınız. Ustaları ondan sonra təqdim edin. Bunu neçə satırsınız birini? Bunun qiyməti yoxdur. Neçə versiyalar qəbul edin. Saz qiymətsiz, dəyərsiz, dəyəri yüksəkdir. Pulu, pulu. Qiyməti hesablanmıyor. Əməyiniz böyüdür. Əslində. Biz o işləmə prosesini görə bilərəm. Siz dedi çanağı hazırdır. Bir dənə qalıb. Bəli. Quyruğu qalıb. Bunu necə düzəldirsə onu çəkək. Həm də görək. İşiniz mükəmməl. Çox gözəl. Gedirik İsrafil gilə. Çox gözəl. Tanıyırsınız değil İsrafil? Bəli, bəli. Pəhlivan silahı. Hə. Qazaqda hər kəs tanıyır onu. Hə, tanımayan var mı pəhlivanımızı? Olmayanlara da biz tanış eləyək. Belə sizdən çıxaq hara gedək? Bizdən çıxdınız, düz yolla gedirsiniz. Böyük mərkəzi asfalt yola. Oradan Qazaq bölgəsinə. Oradan da Sırafil'in evine. Sağ olun. Bizi o zaman bir aşık havasıyla yola salın gelin. Oldu. Sağ olun. Sağ olun, sağ olun. Aramızda dil pəhləvanları çoxdur. Çənəsinə güc verib danış-danış bitməz. Amma bugün sizə göstərəcəyimiz isə əsl pəhləvandır. Təltifli medallı, Avropa və dünya çempionudur. Burada deyirlər, dili də var, dilçəyi də. Planetin ən güclü adamı isə Litvalı Zeydrunas Zaviskasdır. İdmançı hətta Guinness-in rekordlar kitabına düşüb. 523 kilo çəkini qaldıraraq dünya rekordunu qırıb. Kənd sakit və səliqəlidir. Hər kəs öz işi ilə məşğuldur. Orada da nəsə yığırlar. Güya kömək eləyəcəydim, əzildi elə. Eybi yox, eybi yox. Eybi yox, əzilənləri özüm yiyərəm. Pəhləvan İsrafil tanıyarsınız onu da, yerinizdir. Hə, niyə qalmadı? Necə tanıyırsınız onu? Belə adını eşitmiş əslində. Adını eşitmiş, özünü görməmişsiniz. Görmüşəm. İşlərini də görməmişsiniz. Bunu mənə verirsiniz. Çox sağ olun. Hamısı yetişib, hamısı bundandır. Hə, hamısı bundandır. Bunu da hələliyə qoyaq, yolda yiyərəm. Çox sağ olun. Hələliyə qalsın burada, götürüb apararam. Aha, hazırdır yeşiyimiz. Çox sağ olun. Tanıyırsınız demək Pəhləvan İsrafili. Belə də dəqiq
Bəs bilirsiniz harada yaşayır? Deyib kəndin ortasından köhnə mağazım var, oradan keçirsiniz düz asfalta, trasa. Oradan sonra şəhərə kimdən sorsam 9 kilometr. 9 kilometr hələ yolum var, hə? Bunun 9 kilometre necə daşıyacağım mən sizə? Ev yox, yolda sataram mən də, yolda sataram. Çox sağ olun, sağ olun. Payınız artıq olsun. Sağ olun. Xurmanın yarısını yemişik, yarısı qalıb. Bundan da şəhərə getməyə artıq çətindir mənə. Bəlkə bunu sataq? Hoş gördük. Hara gəyirsiniz? Hara lazımdır, apara bilərik. Gedərik, amma əvvəlcə bu xurma yığmışıq biz. Mənə ağır olar. Bəlkə deyirəm, bunu sizə sataq? Çox sağ olun. Evinizdə xurma var? Var. Yəni, bu artıqdır, hə? Onda mən sizə satmıram, bunu sizə pay verirəm, mənə də pay vermişlər, buyurun. Biz gedirik pəhləvan axtarmağa, İsrafil pəhləvanı. İsrafil pəhləvanı, İsrafil pəhləvan Qazaxda yaşayır. Bu yol bizi aparır? Bəli, bu yol sizi aparır, qabaqdan dönürsünüz sağa, sonra trasa çıxırsınız, oradan da 9 kilometr məsafə. Çox sağ olun, var olun, sizin də yolunuz açıq olsun, sağ olun. Türkiyə istehsalı olan Nikos brendi artıq uzun illərdir ki, Azərbaycan alıcısının rəğbətini qazanıb. Keyfiyyəti ilə seçilən Nikos məhsulların çeşid sırasına şampun, duş geli, sabun, dezdorant, deyircəkli antiperspirant, krem və təraş köpükləri daxildir. Nikos dezdorantları və deyircəkli antiperspirantları sizi 48 saat tər və qoxudan müdafiə edəcək. Nikos, dərinizə dəyər verin. Azərbaycanda istehsal olunan Bella məhsulları öz keyfiyyəti ilə seçilir. Sərfəli qiymətə yüksək keyfiyyət əldə etmək istəyən xanımlar üçün optimal variant olan Bella məhsulları sizə bol çeşid sırası ilə təqdim olunur. Milli mətbəximiz yağlı yeməklərlə zəngindir. Xanımlarımız Bella qabıyan maye ilə yağlı qabların öhdəsindən anındaca gələcək. Bununla yanaşı, əllərində qorumuş olacaqlar. Bella, təravəti hiss edin. Qazaxın mərkəzinə çatdıq. Bizə dedilər ki, pəhləvan İsrafil məhz İsmət Qayıbov küçəsində yaşayır və biz yol alırıq həmin küçəyə. Getdik. Xoş gördük. Xoş gəlibsiniz. Necəsiz? Sağ olun, həmişə siz gəlib. Və sizi gözləyirik nə vaxtdan? Sizi gözləyirik. Biz bütün Qazaxı gəzdik, axtara-axtara sizi tapmağa. Kim odur, kim odur? Hələ ki, o indi gedir. Kim qabaqdadır? Hələ Fərid müəllimdir, qabaqda olan. Fərid kimdir? Fərid, Abla İdman klubunun direktorudur. Hə, bir yerdə məşq eləyirsiniz? Bəli, İdman klubunda çalışırıq, bizim rəhbərdir. Hə, laf yaxşı. Abla İdman klubunda çox növçülük növüdür. Qazaxda hər kəs sizi tanıyır. Kimdən soruşursam, İsrafil bəy, pəhləvan İsrafil hər kəs tanıyır və hər kəs də sizi çox istəyir. Mən istəyirəm, özünüzü təqdim eləyəsiniz. Adınız, familiyanız, ondan sonra sizin nailiyyətləriniz. İstəyirik, bunlar hamısı sizin dilinizdən eşidək. Mən Məmmədov, İsrafil Məmmədoğlu, 1976-cı ildə Qazax rayonunda anadan olmuşam. 2 ali təhsiliyəm, hüquqşünasam. Uşaq vaxtlarından ağır atletikanı, 2 növçülüyü, 3 növçülüyü tədricə qaldırma üzrə 39 qat Azərbaycan çempionuyum, 6 qat Avropa, 9 qat dünya çempionuyum. Maşallah. Ağır atletikanı 3 növ üzrə idman ustasıyam və hansı da 3 növ? 2 növçülüyü tədricə qaldırma
bir de powerlifting. Üçün üzere üç kat idman stasiyam. Ve powerlifting üzere emektar idman stasiyam. Buna bakmayarak Qədimlik Sənətinin 1993 yıldan bu günü kimi Respublika rayon tədbirlərində fəaliyyət göstərirəm. İnsali hərbisələrdə, bayram şənlərdə bu Qədimlik Sənətini yaşadıram. Dünkü gündə Qazaq rayonu Ablav İdman Klubunun direktoru Fərid Məmmədovun bir yerdə Ablav İdman Klubunda fəaliyyət göstəririk. Tələbələriniz var. Bəli, 600-ə yaxın həmin klubda gənclər idman edir hər növdə. Orada ağır atletika, güləş, sambo, cido, boks, karate növləri var. Yəni biz minnətdarıq Ablav rəhbərinə, bugünkü gündə maliyyə cəhətdən bizə çox böyük köməkli edir. 46 yaşınız var. Bəli. 46 yaşına qədər böyük nailiyyətləriniz var. Bəli. Baxa bilərəm həmin o medallara, yoxsa baxasınız, bəli, Fərid müəllim, xahiş edirəm oradan. Ya həmin medalları bir arada görmək, həm dünya, kuboklar da var, yoxsa ancaq medallar? Kubokları açığı, hamısı böyük, onu da gəlsən böyük bir yer, saatlarla ona biz yana oturub baxmaq. Mən 2001-ci ildən bəri olan nailiyyətlərimi gətirmişəm. 2001-dən? 88-ci ildən idmanla məşğul oluram. Başdı, belə götürəndə 36 ildir. Sovet devrindən başlamışam bu günə kimi. Yəni idman özü bir həyatdır. Ən yadda qalan uğurunuz hansıdır? Yəni indi də xatırlayanda deyirsiniz ki, filan vaxtı çox möhtəşəm idi. Mən yüksək sevinci uğurlarım. Ulundərin adına keçirilən Dünya Kuboku, Ulundərin adına keçirilən Avropa Çempionatı. Deyə bilərik, Azərbaycanın ən güclü pəhləvanı İsrafil Məmmədov. Yəqin ki, deyə bilərsiniz. Deyə bilərik. Əgər bu fikirlə kimsə razılaşmırsa, deyirsə, mən İsrafil pəhləvandan da güclüyəm, ondan da daha ağır texnikanı dişimlə qaldıraram, dartaram. Özü bizə müraciət eləyə bilər. Bu meydan, bu şeytan gəlsin, çağırsın, biz gedək onu da yerində çəkək, göstərək ki, Azərbaycanda belə güclü pəhləvan da var. Yəni, mən elədiyim mənə məxsusdur. Mən elə çıxışlar edirəm. Yəni, o mənə məxsus olur. Mən edirəmsə, məndən başqa heç kəs edə bilməz. O zaman biz vaxt itirməyək, gedək həmin nömrələri görək, doğrudan da göstərin ki, bəs bu nömrələri mən edirəm, mən yox, daha doğrusu siz edirsiniz və məndən başqa da heç kəs etməz. Vaxt itirməyə gedək. Bəli, bəli, gedək. İsrafil hazırlığını etsin, biz də gələn qonaqlar, dəstək olan qonaqlara yaxınlaşaq, bir-bir soruşaq, görək, inanırlar İsrafil bu 3 avtobusu bir yerdə darta biləcək, yoxsa yox? Bəli, inşallah biz pəhvamıza güvənirik, Allahın izindən darta verə Allah'ın. Siz qazaqlısınız? Bəli, bəli, qazaqlısınız. Və görmüşsünüz belə bir şey İsrafildə? Əvvəllər çox görmüşük, amma başqa-başqa şeylər eləyib də. Amma belə bir 3 avtobusu birdən tərpətmək. Üçünü çəkmişdi, inşallah üçünü də çəkirdi Allah. Yəni bu ilk dəfədir ki, 3 avtobusu bir yerdə çəkir. Siz inanırsınız, siz? Bəli, biz də inanırıq. Bizim qazağımız gözəl pəhlivanlar yetişdirib. Biz ona fəxr edirik. Siz bəli, uşaqlarla gəlmişsiniz, Allah saxlasın. Sağ olun, Allah razı. İnanırsınız, 3 avtobusu birdən dartıb eləyir. Bəli, inanırım, hələ bundan da artığını eləyir. Görmüşdünüz ümumiyyətlə ki, belə bir 3 avtobusu bir yerdə və yaxud 4 avtobusu bir yerdə dartan pəhlivanlar. Qazaqda. Birinci dəfə ki, İsrafildir. Üçü bir yerdə 42 tondur. İnanırsınız da artacaq? Bizim qoşsaz onu da artar. Yəni bu qədər güvənirsiniz. Əla, o zaman biz bütün gələn qonaqlardan, iştirakçılardan xahiş eləyək, biraz qabağa gəlsinlər və bizim İsrafilə dəstək olsun. Musiqiçilərimiz də buradadır ki, motivasiya versinlər İsrafilə. Yaxınlaşaq İsrafilin indiki vəziyyəti ilə maraqlanaq. Artıq hazırsan. 3 avtobusu heç dartmışdın, yoxsa birinci dəfədir dartacaqsın? Mən nə dək dartmışam, elektrovoz, teplovoz,
Bu onların yanında biraz demirle nabızlık azdır. Ancak 3 avtobusu ilk sefer artıran bir işle inşallah yaxşı olur. İnşallah biz buradan qeyd eləyək də, bizi təcili tibbi yardım xidməti burada gözləyir. Bəli. İnşallah bir şey olmaz və bütün məsuliyyəti öz üzərinə götürsən bəli, ki, sənə bir şey olsa bizlik deyil. Bəli, bəli, bəli. Və siz ağzınızla dartacaqsınız bunu. Dişlə. Sənə güclənim, dişlə. Hazırıq. Bəli, bəli. Başlaya bilərik. Bəli. O zaman musiqiçilərimizdən bir ifa, hər kəs yerini alsın. Başlayaq. Deyil, heç avtobusu, 42 ton avtobusu dişlərinlə dartmaq. Bunu İsrafil bacardı. Biraz nəfəsini dərsin, rahatlasın. Sonra özüylə danışaq. Əla, super, möhtəşəm. Yəni, heç kəsin bacarmadığını bacardın sən. Və öz kariyeranla da ilk dəfə idi, 3 avtobusu bir yerdə qaldı. Bəli, Azərbaycanda hələ bunu eləyən olmuyor. Bunu eləyən olmuyor. Bəli. Sən iddia eləyirsən ki, səndən başqa heç kəs eləyə bilməz. Üç avtobusu dişlə dartmaq. İndi inşallah ikinci hərəkətimdə Jiqulu maşını belimdə aparmaqdır. İnşallah onu davam edəcəyik. Nə qədər lazımdır ki, özvə gələsən? Bir 15 dəqiqə. 15 dəqiqə tam dincələsən, Jiqulu maşınını belində aparacaqsan. Möhtəşəm bir şeydir. Bunu niyə də canlı-canlı izləmək tam başqa birisidir. Adətən biz bunları efirlərdə görmüşük. Amma canlı baxanda doğrudan da insan möhtəşəm bir işlər keçirir. Həla. Biz o zaman avtobuslarımızı yola salaq, qalacaq Jiquli. Sonra başqa hansı nömrələrlə çıxış eləyəcək? İsrafil elə bunu yaxın dəqiqələrdə biləcək. Hər ehtimala qarşı təcili tibbi yardım da bizlədir ki, nə olur olmaz. Və biz bir maşını istədi cəhd eləsin, İsrafil qaldırsın, maşın dözmədi, qırıldı. Sən elə qıra-qıra gedirsən, axırıncı bizim bu maşınla sən isinmə hərəkətləri eləyəcəksən. Bəli, yəni burada ayağın hərəkətləridir, ayağın o demək olar ki, əzələlərinin açılması üçün. Həməşə mən bir ağır tonaj dartanda ayaq əzələlərimi razımk eləmək üçün maşından 42 tonluq avtobusları dartdın. Bəli, dişlə. Növbədə 126 tonluq teplovoz var. Ona görə onu dartmaq üçün sizə möhkəm isinmə hərəkətləri eləmək lazımdır. Biz isinmə hərəkətlərini trenajan uzalda yüngül qantellərlə görmüşük. Sənin qantelin bugün bu maşındır. Bəli. Əzəllərin onda bərk olar sənin. Belə, maşallah. Güc insanın əzələsinin yox, daxilindədir, damarların möhkəmliyində. Səndə həm əzələdə, həm də daxili güc. Daxili güc olmalıdır. Əzələ kütləsi şərt deyəsək, əzələnin lifləri möhkəm olmalıdır. Bütün idmançıları da efir vasitəsilə uğrar hazırlayıram. Gedək, teplovozu dartmağa. Hazırıq. Bəli. Gedək o zaman. Getdi. Müzik
İsrafil isimli hərəkətlərini elədi. Tam hazırdır bu teplovozu dartmağa. Təxminən 126 tondur. Və izləyin, izləyicilər də gəlib ona dəstək olmağa. İnanırsınız? İnanırsınız? Yerimizdir, fəxr edirik onunla. Siz burada işləyirsiniz də? Bəli. Əla. Bəs siz inanırsınız? Bəli, fəxr edirik onunla. Görmüşsünüz heç teplovozu kimsə dartsın başqa adam qazaqda? Hələ heç görməmişsiniz, ilk dəfə baxır. Əla, onda istəyiniz, mənim kimi tam fərqlidir. Siz necə, cavanlar? İnanırsınız? Məllimə güvənirik, birinci şey deyil məllimə. Məllimizdir, hə, dəstək olmaq üçün gəlmişsiniz. Bəli. Əla, bəs siz? Bizim fəxrimizdir, qazaqlıdır. Özü də 4-5 qat dünya çempionudur. Qazaqlımızdır, özü də pəhlivandır. Xalq pəhlivanı adı da alıbdır. Bəli, o zaman sizin bütün hamımızın dəstəyinə ehtiyacı var ki, o dartanda siz onu tək qoymayasınız. Son olaraq, İsrafilin özünə yaxınlaşaq. İsrafil 126 tondur. Sonuncu dəfə bu teplovozu nə vaxt dartmışsan? 7 il bundan qabaq dartmışam. Yəni 7 ildən sonra sən özünə də çətin ola bilər də. Bugün darta biləcəm, bəli, yoxsa yox. Bəli. Ümid edirik ki, tərəddüdlərin yoxdur. Bəli. Tam hazırsan. Bəli. Sənə güvənirik, tək mən yox. Bura yığışan bütün insanlar və televiziyada bizə baxan tamaşaçılarımız. Mən də qalxsam 58 kilo artacaq. Qalxım? Bəli. O zaman mən qalxdım. Başlayaq! Vallah! Qarbı Allah nə adı? Allah olsun. Allah olsun. Allah olsun. Getdik. Allah olsun. Allah olsun. Allah! Allah güc qüvvət verir. Maşallah. Super. Allah sənə səbəb. Ya Allah. Gətir papaqçı. Gedirik. Allah. Əla. Ya Allah. Halaldır. Yəni 7 ildən sonra yenə belə bir ənənəsinə davam eləmək oradan möhtəşəmdir. 7 ildən sonra bu təcrübəni həyata keçirmək hər kişinin işi deyil. Azərbaycanın ən güclü pəhləvanı İsrafil Məmmədov. Bravo! Sadəcə, insan bunu dartan zaman yanğın söndürənin adətən pləkəni olur. Tutmaq üçün, üç gün olmadığına görə o zaman balaca çətinlik çəkdik. Ancaq şükür ki, dediyimizə nail olduq. Həməşə bu elə obya xeyrə gələsiniz, gözəl çəkilişlərə gələsiniz. Çox sağ olun. Əziyyət çəkib bizi dünyaya çatdırır, sizə eskoya çatdırır. Çox sağ olun. Sağ ol. Sən də qoluva, ayağa, ürəyvə sağlıq. Hər zaman şad xəbərlər, uğurlarını biz eşidək. Sağ olun, çox sağ olun. Əziz tamaşaçılarımız, əgər sizin də qeyri-adi fərqli cəhətiniz, istedadınız varsa, məhz bizimlə əlaqə saxlaya bilərsiniz və biz də gəlib sizi çəkək və bütün ölkəmizə təqdim eləyək. Hələlik!